Növbəti Python videomuza xoş gəldiniz. Bu videoda sizinlə bərabər input funksiyasına baxacağıq. Daha əvvəl biz dəyişənlərə qiymətləri birbaşa verirdik. Məsələn, A bərabərdir 5. İndi isə elə edə bilərik ki, istifadəçi bunu daxil edə bilər. Əslində, real proqramlarda, saytlarda bu şəkildə olur. Biz sayta daxil olub hansısa bir məlumat daxil edirik. Həmin məlumat əsasında saytda hansısa proseslər baş verir. Məsələn, kalkulyator proqramına girib 5 daxil edirik, 5 vur 5. O hesablanır. Burada da bu şəkildə. Bunun üçün Python dilində input funksiyasından istifadə olunur. Input yazırıq. Məsələn, yazırıq ki, ədədi daxil edin. Tutaq ki, hər hansı və yaxud da belə bir şey yazır və adınızı daxil edin. Adınızı daxil edin. Bundan sonra print vasitəsilə həmin o anı çap edək. Bu şəkildə input yazırıq, mötərizə açırıq. Printdə olduğu kimi dırnaq arasında hər hansı bir söz yazırıq. Söz yerine nə istəsək onu da yaza bilərik. Proqramı işlədirik. Gördüyümüz kimi burada adınızı daxil edin hissəsi çıxır. Adınızı daxil edin hissəsində nə istəsək yaza bilərik. Məsələn, yazıram şükür, Enter-i basıram. Gördüyümüz kimi aşağıda şükür çap olundu. Niyə çap olundu? Çünki burada print A yazmışıq, ona görə çap olunmuş olur. Yəni proqram bu şəkildə işləyir. Mən proqram işə salanda bu sətirdə elə bil ki, gözləyir ki, mən burada adı daxil edeyim. Mən burada adı daxil edib Enter-i basandan sonra növbəti sətirlərə keçir. Print işə düşür. Burada belə bir şey də yaza bilərik. B bərabərdir, məsələn, input. Soyadınızı daxil edin. Burada yazıram ki, A plus B. Burada baxaq. Görək nə çıxır. Şükür, Enter, Hüseynov. Burada gördüyümüz kimi Şükür Hüseynov yazısı yan-yana çıxır. Niyə yan-yana çıxır? Çünki input funksiyasından gələn məlumat yazı tipindədir. Input funksiyasından gələn məlumat yazı tipində olduğu üçün onlar yan-yana yazılır. Yəni fərqi yoxdur. Məsələn, biz bura rəqəmlər də yaza bilərik. Baxın, 5, 4. Görürsünüz, 54 çıxır. Niyə? Çünki bu yazı tipindəndir, stringdir. String olduğu üçün bunlar yan-yana yazılmış olur. Əgər biz bunları ədəd kimi toplamaq istəsək, ədəd kimi əməliyyatlar aparmaq istəsək, o zaman bunları int funksiyasını ədədə çevirməliyik. Onu da bu şəkildə yaza bilərik. Int, input, dırnaqda, məsələn, yazırıq ki, ədəd 1-i daxil edin. Sonra yazırıq B bərabərdir input, ədəd 2-ni daxil edin. Bu şəkildə yazırıq. Bunu da int funksiyasına daxil edirik. Burada mötərizələrə diqqət edin. Mötərizənin birincisi int-ə aiddir. Bu da inputun mötərizəsidir. Sonda bağlanan hissədə birinci inputun bağlanma mötərizəsidir. İkinci intin bağlanma mötərizəsidir. Ondan sonra məsələn mən yazıldı print A plus B. Baxaq nə olur? Ədəd 1, 5, 4. Gördüyümüz kimi 9 çıxmış olur. Niyə? Çünki int funksiyası vasitəsilə ədədlər tam ədədə çevrilir. Daha doğrusu yazılar tam ədədə çevrilir. Tam ədədə çevrildiyi üçün biz artıq bundan sonra onları rahatlıqla toplaya bilərik. Yəni, istədiyimiz hesablamaları da apara bilərik. Məsələn, A üstü B. Baxaq. 5 üstü 4. Gördüyümüz kimi 625 çıxmış oldu. Yəni, bu şəkildə input funksiyasından məlumatlar götürüb istədiyimiz hər hansı bir əməliyyatları aparmağımız mümkündür. Hesablama, toplama, çıxma, vurma, bölmə, tiplər üzərində əməliyyatlar əsas indiyə qədər baxdığımız əməliyyatlar bunlardır. Bunları həyata keçirə bilərik. Növbəti mövzularda artıq input funksiyasından daha geniş əməliyyatlar aparacağıq. Növbəti mövzuları keçdikcə daha ətraflı əməliyyatlar aparacağıq. Sadəcə bir nümunədə yazaq. Məsələn, otağın eni və uzunluğu götürək. Məsələn, otağın eni və uzunluğu. En, uzunluq. Məsələn, otağın enin daxil edir istifadəçi, bir də uzunluğunu daxil edir, uzunluq. Biz belə bir şey yazırıq. Sahə vergül en vur uzunluq. Və yaxud sahəni bir dəyişəndə də yaza bilərik. Sahə bərabərdir en vur uzunluq. Burada yazırıq ki, məsələn, sahə. Məsələn, otağın 5, uzunluğu 4, sahəsi hesablanır 20. Yəni, bu şəkildə hesablama aparma olur. Növbəti dərslərdə artıq daha geniş əməliyyatlar aparacağıq.